Ancaq mən gənc xanımlarımıza, bəylərimizə demək istəyərdim ki, formanı geyinmək şərt deyil. Əsas onun məsuliyyətini dərk eləməkdir. Bəli, əsas onun məsuliyyətini çiyinlərində daşımağı bacarmalısan o işin. Hansısa, yəni ki, vətənə xidmət edirsənsə, o yükü çiyinində daşımağı bacarmalısan. Amma yenə də düşünürəm, məsələn, adi insanlardan, belə deyim, toplumdan məhz sizi fərqləndirir. Yəni ki, formada insanı görəndə artıq, yəni ki, doğrudan da, yəni hər kəsdən fərqlisiniz və haradasa doğrudan, yəni qürur verici bir hissdir hər gün, yəni bu hamıdan, belə deyim, fərqli bir uniformanı geyinmək, fərqli, belə deyim, iş sahibi olmaq, xüsusən də elə xanımlar. Əslində, niyə bu mövzunu vurguladım? Çünki hal-hazırda, yəni Azərbaycanda, yəni müasir bir xanım, yəni vitse-prezidentdir, yəni fərqli-fərqli peşələrdə özlərini xanımlar göstərir. Bu həm vitse-prezident, həm akademiklərdir, həm millət vəkilləri, yəni xanımlar bunu qədərincə və gözəl, yəni öhdəsindən gəlirlər. Və elə mənə maraqlıdır, məsələn, sizin iş gününüz, peşə gününüz necə başlayır? Mənim iş günüm peşə